Müsavat AKM-i Almanya'da qeydiyyatdan keçmiş Almanya qanunları ilə fəaliyyət göstərən ictimai təşkilatdır. Sadəcə Müsavat AKM-in üzvlərinin əksəriyyəti Müsavat Partiyasının üzvləridir. O Müsavat Partiyasının strukturu ola bilməz, o baxımdan ki, Müsavat AKM həm Azərbaycan qanunlarına görə, eyni zamanda Müsavat Partiyasının nizamnaməsinə görə, eyni zamanda Almanya qanunlarına görə ki, harada o təşkilat qeydiyyatdan keçib, o Müsavat Partiyasının birbaşa təşkilatı ola bilməz. Müsavat Partiyasının başqanı Arif Hacılı Avropadan deport olunan Müsavat Avropa Koordinasiya Mərkəzinin üzvləri barəsində olan məlumatlara aydınlıq gətirmək üçün mətbuat konfransı keçirib. Bizim bu mətbuat konfransını təşkil etməkdə məqsədimiz, bilirsiniz ki, son dövrlərdə Müsavat Partiyasının fəaliyyəti ilə bağlı bir sıra açıqlamalar səslənib. Bu açıqlamalarda Müsavat Partiyasına qarşı bir sıra ittihamlar ilə sürülür. Müsavat Partiyasının ayrı-ayrı nümayəndələrinə qarşı bir sıra ittihamlar ilə sürülür. Bu ittihamların içərisində hətta cavab verməyə layiq olmayan absurd, fantastik ittihamlar da var. Ancaq hər halda bu mövzunun gündəlikdə olması və bizə bir sıra sualların ünvanlanması ilə əlaqədar biz gördük ki, məsələlərlə bağlı jurnalistlərin qarşısına növbəti dəfə çıxmaq və bu məsələlərə bir daha aydınlıq gətirmək lazımdır. Onu qeyd etmək istəyirəm ki, artıq bir neçə ildir ki, Müsavat Partiyasına, Azərbaycanda olan digər siyasi partiyalara qarşı mühacir mövzusunda kampaniya aparılır və bu kampaniya Müsavat Partiyasına qarşı xüsusilə yönəlir. Bir neçə il əvvəl Respublika Prokurorluğu Ağır Cinayətlərə dair İstintaq İdarəsində bu məsələ ilə bağlı istintaq işi başlayıb. Müsavat Partiyası bu istintaqa cəlb olunub, Azərbaycan Xalq Cəbhəsi Partiyası bu istintaqa cəlb olunub. Bu istintaqla əlaqədar mən Müsavat Partiyasının keçmiş başqanı İsa Qəmbər, Müsavat Partiyası Mərkəz İcra Aparatının rəhbəri Gülağa Aslanlı, mənim xatırladığıma görə Xalq Cəbhəsinin sədri Əli Kərimli, Xalq Cəbhəsinin rəhbərliyində olan şəxslərdən biri Gözəl Bayramı da bu istintaqda iştirak etdiyini xatırlayıram. Bu məsələ ilə əlaqədar bir çox dövrlərdə məhkəmə prosesləri açılıb. Müsavat Partiyasına qarşı irəli sürülən iddialarla əlaqədar Müsavat Partiyası Mərkəz İcra Aparatının rəhbəri Gülağa Aslanlı bir neçə dəfə məhkəmələrə başvurub və bu məhkəmələrdən qalib çıxıb, bu məhkəmələrdə irəli sürülən iddiaların yalan olduğu, böhtan olduğu ortaya çıxıb. 500 min adam Avropaya gedib və orada konkret adları çəkib, yəni bütün blogerlərinin adlarını qeyd edir ki, blogerlərin, jurnalistlərin, siyasətçilərin adlarını qeyd edir ki, onlar 500 min adamı Avropaya getməsini təmin ediblər, Azərbaycandan çıxarıblar. Yəni, bir qardaşın Müsavat Partiyasının üzvü olan şəxslərdən şikayət edib bu məsələlərlə əlaqədar cinayət işi açılmasına nail olması. Digər qardaşın isə daha çox Xalq Cəbhəsinə yaxın olan ANT təşkilatı haqqında onların 500 min adamı Avropaya aparılması barədə absurd iddianın irəli sürməsi bu məsələnin arxasında hakimiyyətin dayandığını düşünməyə əsas verir və mən istərdim ki, bütün vicdanlı blogerlər, vicdanlı jurnalistlər, müstəqil media nümayəndələri bu məsələləri nəzərə alsınlar. Yəni, bu işlərin mənbəyi haradan da fırlansa, yenə gedib hakimiyyətə çıxır. Müsavat Partiyasına qarşı Azərbaycan hakimiyyətinin apardığı mübarizəyə çıxır. Biz bugünlərdə Almanya səfirliyinin Bakıda olan diplomatik korpuslara, Almanya Xarici Nazirliyinin Bakıda olan diplomatik nümayəndələri ilə görüşmək niyyətindəyik. Biz səfirlə ya konsulla görüşərək bu məsələləri danışmaq, bu məsələləri araşdırmaq və bu məsələlərlə bağlı hər hansı bir suallar varsa o suallara cavab vermək niyyətindəyik, əməkdaşlıq etmək niyyətindəyik bu məsələlərlə əlaqədar. Konfransda Gülağa Aslanlı da çıxış edərək öz fikirlərini bildirib. Yafəz Həsənovun ötən həftənin 5-ci günü sosial şəbəkədən paylaşdığı arayışla bağlı tədqiqatımızın nəticəsini sizin diqqətinizə çatdırmaq istəyirəm. 27.06.2014 tarixli 51 sayılı sənədin Müsavat Partiyası tərəfindən verildiyini təsdiq edirik.
sənəd 2008-ci ildən Müsavat Partiyasının üzvü olan şəxsindir. O şəxsin partiya üzvü olmasını təsdiq edən sənədlər əlimizdədir. Mən xahiş edirəm ki, mən bunu yaxından çəkməsini istəmirəm nəyə görə? Çünki həmən şəxs hal-hazırda Azərbaycandadır. Hər hansı səbəbdən xaricə gedib və qayıdıb Azərbaycandadır. Və özünün adının hallanmasını, bu işdə ictimailəşdirilməsini istəmir. O şəxs Müsavat Partiyası tərəfindən araşın verilməsi və onun fəaliyyəti barəsində ki, rəyi onun qeydiyyatda olduğu Naxçıvan Muxtar Respublikası Təşkilatının sədri Sabir Vəliyev tərəfindən verildiyini Sabir Vəliyev təsdiqləyir və həmən rəydə yazılan cümlənin də ona aid olduğunu təsdiqləyir. Adına araş verilmiş şəxsin hazırda Azərbaycanda yaşadığı məlumdur. Telefon danışığı zamanı o şəxs Yafəz Həsanovu tanımadığını, ona heç zaman hər hansı formada müraciət etmədiyini, ona verilən arayışın yayılması barədə ona hər hansı müraciət etmədiyini bildirib. Həmən şəxsin telefon nömrəsi məndə var, bizdə var və əgər bu iş məhkəmə üstəlisində çıxacaqsa, onda o məhkəmə üstəlisində elan olunacaq. Məhz həmən şəxsin özünün istəyinə əməl edərək həmən şəxsin adını, atasının adını və digər məlumatları ictimailəşdirməyə məqsəd uyğun hesab edə bilir. Fakt yerindədir, həmən adam Müsavat Partiyasının üzvü olub, ona verilən arayış da saxta arayış deyil, həqiqətə çıxır. Daha sonra Arif Acılı jurnalistlərin suallarını cavablandırıb. Sualları cavablandırarkən o bildirib ki, Müsavat Avropa Koordinasiya Mərkəzi Almaniyada qeydiyyatdan keçmiş və o ölkənin qanunları ilə idarə olunan müstəqil təşkilatdır və Müsavat Partiyasının birbaşa təşkilatı ola bilməz. Sadəcə Müsavat Avropa Koordinasiya Mərkəzinin üzvləri Müsavat Partiyasının üzvləridir. Almaniyada qeydiyyatdan keçmiş, Almaniya qanunları ilə fəaliyyət göstərən ictimai təşkilatdır. Sadəcə Müsavat AKM-in üzvlərinin əksəriyyəti Müsavat Partiyasının üzvləridir. O Müsavat Partiyasının strukturu ola bilməz, o baxımdan ki, Müsavat AKM həm Azərbaycan qanunlarına görə, eyni zamanda Müsavat Partiyasının nizamnaməsinə görə, eyni zamanda Almaniya qanunlarına görə ki, harada o təşkilat qeydiyyatdan keçib, o Müsavat Partiyasının birbaşa təşkilatı ola bilməz. Niyə məhz Müsavat Partiyasının mühacir biznesində qədər alınır? Onu mənə gəldi ki, hamıya məlumdur. Müsavat Partiyası hədəf götürülür. Belə bir məsələni sizə demək istəyirəm. Azərbaycan qəzetinin müxbirinin bir araşdırması var. Orada əsas partiya kimi Müsavat Partiyası göstərilmir. Orada bir dəfə Müsavat Partiyasının adı çəkilir, amma başqa təşkilatların adı çəkilir. Bir təşkilatın bu işdə ümumiyyətlə çox nümayəndələrinin orada o kampda gördüyü barədə yazı yazır. Yazının məzmunu belədir. Amma bir çox saytlarının yaydığı məlumatda başlığı Müsavat Partiyasının adını yazıblar. Sosial şəbəkələrdə Müsavat Partiyasının üzvü olmayan jurnalistlər, blogerlər bəziləri sizin istifanızı tələb etdilər. Siz əgər Müsavat AKM-in cinayət işində, açılan cinayət işində təqsirli sübuta yetirilərsə idarə heyətinin üzvlərinin birini istifa verərsinizmi? Bu normal bir haldır. Bir təşkilatın rəhbərinin xüsusilə əslində hakimiyyətdə olan şəxslərin istifasının tələb olunması normal qarşılayıram, normal yanaşıram, amma hər hansı bir istifa üçün bir əsaslar olmalıdır. Belə bir əsasların olduğunu görmürəm və bu məsələlərlə bağlı Müsavat AKM-in hər hansı bir üzvü, hər hansı bir cinayət törədibsə, o özü öz cinayətinə görə məsuliyyət daşıyacaq. Yəni partiya üzvünün törətdiyi, hətta o sübut olunarsa ki, hər hansı bir partiya üzvü cinayət törədibsə, o heç bir halda partiyanın sədrinə aid olan bir məsələ ola bilməz və ya hansısa rəhbər strukturuna aid olan məsələ ola bilməz. Hüquqda hər bir şəxsin cinayətkarın, cinayət törətmiş şəxsin məsuliyyəti fərdidir. Yəni, bu ümumiləşdirilmir və hər kəs öz əməlinə görə cavab verməlidir. Bu əməllərdə ya mənim, ya Müsavat Partiyasının hər hansı başqa bir üzvünün iştirakı sübut olunarsa, təbii ki, nəinki istifa, hətta bu məsələlərlə bağlı daha sərt partiya cəzaları verilirlər.